Salam hörmətli izləyicilər. 3-cü mikrorayon Əcəm metrosunun çıxışında 11 mərtəbəli binanın 10-cu mərtəbəsi, bir otağın iki otağa peredelkası, super təmir, təmirdən sonra yaşayış olmayıb. Elə bir geniş mətbəxi, elə bir qonaq otağı, sanitar qovşağı. Ev ümumi 73 kvadratdan ibarətdir. Kombi sistemi, kondisioneri. Təmirdən sonra yaşayış olmayıb. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Evin ilkin qiyməti 172 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Təcili satılır. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa, bizə müraciət eləyin. Qısa bir zamanda satışına köməklik göstərək. Alana da satana da Allah xeyir versin. İstənilən vaxt əlaqə saxlayın. Açar ofisdədir. İstənilən vaxt baxmaq mümkündür. Başqa hər bir qiymətli evlərimiz var. Sağ olun, bu qədər.